Qarabağın Qara Kitabı və Salam Azərbaycan nəşrlərinin Anadolu Türkçəsində işi uzu görməsi, qardaş Türkiyədə Azərbaycan haqqında məlumatların daha geniş yayılması, gənc nəslin bu mövzuya daha çox maraq göstərməsi və yeni tədqiqatların yaranmasına xidmət edəcək. Bu fikirlər dünyanın ən nüfuzlu kitabxanalarından olan Türkiyə Prezident Administrasiyasının Millət Kitabxanasında Azərbaycan Səfirliyinin Paşa Həyat Sığorta və İrs Nəşriyyat Evi ilə birgə təşkil etdiyi konferans və təqdimat mərasimində səsləndi. Türkiyə Prezidentinin baş müşaviri Yalçın Topçu, İrs Nəşriyyat Evinin rəhbəri Musa Mərcanlı və digər natiqlər qeyd etdilər ki, nəfis tərtibatda təqdim edilən nəşrlər Azərbaycanın son 30 illik tarixinin həm ağır, həm də şərəfli hadisələrini, eləcə də xalqımızın zəngin mədəniyyətini dolğun şəkildə əks etdirir. Həmçinin vurğulandı ki, UNESCO kimi beynəlxalq qurumların həqiqətləri görmək istəməməsi, qeyri-obyektiv mövqedən çıxış etməsi fonunda bu cür nəşrlərin beynəlxalq ictimaiyyətə çatdırılması olduqca mühümdür. Hacı Bayram Vəli və Ankara Universitetlərində də kitabların təqdimatları keçirilib. Yeni kitablar İrs Nəşriyyat Evi tərəfindən hazırlanıb və Paşa Həyat Sığortanın dəstəyi ilə işıq üzü görüb. Biz ümumilikdə bu gələn il artıq 10 ilimiz tamam olur ki, İrs Jurnalına biz əməkdaşlıq edirik. 20-yə yaxın biz kitab ərsəyə gətirmişik. Əsas da hədəf ondan ibarətdir ki, Azərbaycan mədəni irsini bütün dünyaya tanıtmaqdır. Ankara'daki tədbirlər çərçivəsində Millət Kitabxanasında yaradılan Azərbaycan Güşəsinin açılışı da oldu. Azərbaycan zəngin işləri haqqında önəmli... Burada ölkəmizin siyasət, mədəniyyət, ədəbiyyat və digər sahələrini tərənnüm edən mindən artıq kitab toplanıb. Güşə müntəzəm olaraq yeni nəşrlərlə zənginləşəcək. Burası millətin evi. Dolayısıyla millətin iki millət, tək millət olmanın səbəbiylə Azərbaycanın da burada yer alması bizim için övünç kaynağıdır. Bu yılın şu sayıda olması sebebiyle ayrıca ayrı bir anlam var. Tədbir iştirakçıları Şuşa elinə həsr edilən sərgi ilə də tanış oldular. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.